Zülmə eğilməyən başı nizədə gəzdirər fələk. Əyalını əsir edib, ətavra düzdürər fələk. Torpaq insandan bərəkətini çəkər. Bərəkət torpaqdan azalar. Hasan, o vaxt ki, xums zəkat verilməz. Bir yerdə ki, xums zəkat verilməz, o torpaq bərəkətini itirər. Torpaq bərəkət verməyəcək. Çox qəribə bir məsələdir. O meyvələr ki, sən torpaqdan yetişdirirdin, o xeyri ki, sən torpaqdan alırdın, torpaq xeyrini verməz, bərəkətini verməz. Ola bilər torpağın sotu bahalaşasına, amma bərəkət olmayacaq. Əvvəlki meyvələr orada bitməyəcək, satıcıysan onun bərəkəti olmayacaq. Niyə? Allah yolunda oradan heç nə infaq olmayıb ona görə. Çünki bir nəfər Allah-u Teala ilə əhd-i peyman bağlayır ki, ilahi, mən buğda ekirəm, sən mənə bərəkət ver, yaxşı məhsul yığım. Nə qazansam Allah səninlə yarbayarıq. Belə bir əhd-i peyman bağlayır. Allah da buna bir dənə bərəkət verir ki, yaxşı məhsul yığır. Məsələ bilirsiniz nədir? Mən bir dənə söz deyim. Adamı sözdə imtihan eləməzlər. Əməldə imtihan eləyərlər. Sözdə adam çox söz deyər. Amma əməldə də hər yerdə yox ha, hadisə zamanında. Misal çəkim sizə, insan əməl düşür, hə, insan məsciddə oturub, hə, daha gözünü qoruyur da, məsciddə göz qorumağa nə var ki? Gözünü küsədə qoruyur ki. Əməli də gərək hadisə zamanı. Normal vaxtı mən söyüş söymürəm, laf yaxşı. Hisslənən vaxtı görüm, söyəcəksən, söyməyəcəksən. Onda adamı imtihan eləyərlər. Mən başqasının malını yemərəm heç vaxt. Bunu belə oturmuşsan, başqasının malını sənə verən də yoxdur, nə yiyəcəksən. Birdən yol getdin, qabağa bir dənə çamadan çıxdı. Hə, indi bax, görək. Yiyəcəksən, yemeyəcəksən, orada bilinəcək. Sən də öyrəq, nə iş götürürsən, nə var götürürsən? Demirdim, mən başqasının malını yemərəm. Sən də götürürsən. Və s. və s. O hadisə zamanında insan neynir imtihanın. Bu da bir əslində əməldir ya. Deyir ki, ay Allah, buğda ekirəm, yarısı sənin, yarısı mənim əhd-i peyman edir. Yəni, yarısı sənin nə deməkdir? Sənin yolunda mən bunu paylayacağım da. Allah buğda yiyən də ölkə, estağfurullah. Yaxşı, bu yaxşı bir mal yığır. Dediyi sözə peşman olur ki, adam bəli, hərdən ağırlı nə gəldi danışır. Bu nədir? Mən bu nədir? Əhd-i peyman idi, mən elədim. İstəyir söhbəti fırlatsın, deyir ki, ilahi, gəl götür, mən hazır eləmişəm, gəl götür yarsın, sənin yarsın mənim. Bir gün deyir, iki gün deyir, üçüncü gün duasını dəyişir. Öz vaxtın yoxdur, Cəbrali yolla, gəlsin, götürsün, bəs bu cürünə, bu formada bir neçə gündə belə dua eləyir. Bir əftə tamam olandan sonra dedim, sən ehtiyacın yoxdur, öz işin var idi, Cəbrali yollayırdın. Axır alınmadı ki, daha həllik o mənim. Hələ gecə ilə bir dənə tufan, bir dənə külək olur, heç nə özü üçün qalır, nə Cəbrail üçün. Hamısı getdi. Bir gecənin içərisində. İnsan o demək deyil, ah, indi kim ki əhdinə, peymanına əməl eləməsə, mütləq tufan gələcək filan. Bu bir söhbətdir, yəni insan üçün ki, insan bir var normal halda söz verir, hadisə zamanı sözün üstündə dayana bilmir. Yəni, insanın əməlinin qiyməti səyi ilə ölçülür, ona səy eləməklə. Əməllə səyin fərqi var. Əməl adi bir əməldir. Səy ona deyərlər ki, hadisə zamanı iş görür. Hadisə zamanı iş görəndə səy olur. İnsan səyinə görə nə edir? Qiymət verir.